Qarabağda həbs edilərək Bakıya gətirilən Bako Saakyan, Arkadi Qukasyan və David İşxanyan barəsində həbs qəti imkan tədbiri seçilib. Qarabağdakı separatçıların keçmiş prezidentləri Arkadi Qukasyan, Bako Saakyan, Daşnaküstün partiyasının Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İşxanyan barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinin müstəntiqinin verdiyi təqdimatlara baxılıb. Səbail rayon məhkəməsində hakim Ülviyə Şükürovanın sədirliyi ilə keçirilən prosesdə Arkadi Qukasyan barəsində təqdimat olunub və onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Bako Saakyan və David İşxanyan barəsində isə təqdimatlara məhkəmənin hakimi Azər Tağıyevin sədirliyi ilə baxılıb. Həmin şəxslər barəsində də təqdimatlar təmin edilib və 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, hər üç şəxs Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılaraq Bakıya gətirildi və barələrində Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə ittiham irəli sürülüb.